Dostlar, axşamınız xeyir olsun. Xoş gördük sizi Elvin Mirzəli kanalında. Dostlar, bugün istəyirdim bir məsələ haqqında danışaq. Bu, ümumiyyətlə, hər dəfə aktual bir mövzudur. Çolpalarımız, cücələrimiz niyə arıqlayır, ətə gəlmir? Bu haqda bir video çəkmişdiniz. Çəkmişdik, daha doğrusu, yadınıza gəlirsə. Əvvəlki videolarımızda var idi. Bir daha istəyirdim, xatırladım və əlavə olaraq bilgilər verək. Dostlar, ilk növbədə bit 1-ə, toyuqlarınız halsızdırsa, arıqlama hiss eləyirsinizsə və görürsünüz ki, qanadların aralayıblar, bir təhər sakit dayanıblarsa, halsızdırlarsa, mütləq bitini yoxlayın. Bu bir. İkinci məsələ, yemlərində görürsünüz, yiyirlər, amma arıqlayırlar, çəkiyə gəlmirlər. İkinci, qurd. Mütləq qurd dərmanların vaxtı-vaxtında verin. Hər ay heç olmasa qurd dərmanı verin. Qurd dərmanı verməyə vaxtınız olmayanda heç olmasa sarımsağlı su verin və ya yonca varsa yonca verin, bu toyuğun qurdunu tökür. Amma çalışın ki, hər ay heç olmasa ay yarımdan bir mütləq qurd dərmanı verin. Üçüncü məsələ, hamımızın bildiyimiz koksidioz. Bu bağırsaq, mədə bağırsaq, belə deyək, infeksiyasımız deyək, parazit mi deyək, cücələrdə qanaxma ilə müşahidə olunur, kariçnevi peyinlə müşahidə olunur. Biraz böyük, 6 aylıq, 7-8 aylıqlarda da kariçnevi bəzən biraz sarıya çalan peyinlə müşahidə oluna bilir. Onun üçün də amprolium demişdik, mütləq verin və imkanınız varsa əgər elə bisantın mədə üçün, yəni sırf mədə bağırsaq parazitləri üçün olan bir dərmanı var. Biraz digər dərmanlardan bahadır, amma 100% effekt göstərir. Onu ala bilərsiniz, amma məsləhət görərdim ki, bisantın dərmanlarını elə cücə vaxtı verəsiniz heyvanlarınıza, daha sağlam mədə və bağırsaq sisteminə sahib olsunlar. Belə əzizlərim, bu 3 dənə faktoru yaddan çıxartmayın, xahiş eləyirəm. Ümumiyyətlə, heyvanlarınızda halsızlıq gördünüzsə, iştahsızlıq gördünüzsə və ölüm oldusa, mütləq bu 3 dediyimizi bir xatırlayın. Yəni, bunları eləmişsinizmi? 1. Bitini yoxlayın, varmı, yoxmı? 2. Qurd dərmanı vermişsiniz, verməmişsiniz. 3. Bu koksidiozla əlaqədər ola bilərək peyinlə baxın. Çünki ən çox heyvanlarda arıqlama, ət tökmə, əmələ gəlməmə bu 3 əsas səbəbdən ola bilir. Mənim təcrübəmdən qaynaqlanaraq belə deyirəm. Bu 3 faktoru yaddan çıxarmayın, mütləq yoxlayın. Bu qədər dostlar, bugün qısa olacaq. Görüşərik inşallah növbəti videolarımızda.